Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Bu il yanvarın 22-sində Bakının Nərimanov rayonunda yanğın baş verib. Hündür mərtəbəli binalardan biri sürətlə alışmağa başlayıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub. Onlar aluvuram edə biliblər. Bakıx xəbər verir ki, həmin vaxt yanğından əziyyət çəkənlərdən biri də müğənni Niyam Salamı olub. Hadisə zamanı oradan keçən sənətçinin avtomobilinə yanan binadan kərpiclər düşüb. Bu haqda şoruma danışan ifaçı hələ də avtomobilini düzəltdirmədiyini bildirib.